İkinci Qarabağ müharibəsi bizlərə bu torpağın yetişdirdiyi minlərlə qəhrəmanları tanıtdırdı. O qəhrəmanlar ki, torpağı düşmən tapdağından azad etmək üçün öz canlarını qurban verdilər. Bu igidlərimizdən biri də şəhid leytenant Bağırov Süleyman Loğmanoğludur. Süleyman ağır döyüşlər zamanı qəhrəmancasına döyüşərək şəhid olub və yaşadığı Şirvan şəhərində son mənzilə yola salındı. Biz də Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə isə can sağlığı arzu edirik. Sən məzarında rahat uyu, igidim, qanın yerdə qalmadı. Şəhid oldu, yerim gözəldi, tək ağlama, canım, canım sevgilim, bağışla məni, səni tək qoydum, vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Vətənim var, Azərbaycan var, doğma diyarım, ana, mən şəhid oldum, yerim gözəldi, çəkin ağlama, canım, canım sevdim. Vətən sağ olsun, vətən sağ olsun, vətən sağ olsun.